bu uşaqları nə yeməlidir ki? Nə yeməlidir? Vasım əlin deyir ki, get dərdi kimə bilsən dinə. Vasım əlin sosial yardımdan işlərindən bəri cəmatın başına oynatıb, bəli gətiriblər bunu müdür qoyublar da, dostluğa. Haqsız dünyada yəsi yoxdur yeri. Baxan yoxdur şikayətə. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Batışova Təranə bildirir ki, qardaşı Gülağa İsrafilov uzun müddətdir ki, işsizdir. İşlə təmin olunması üçün şəhər icra hakimiyyətinə və aidiyyatı orqanlara müraciət etsə də heç bir nəticə görmüyüb. Vətəndaş iddia edir ki, onun qardaşından başqa müraciət edən şəxslər işlə təmin olunub. Ailəyə isə məşğulluq mərkəzindən iş olduğu zaman əlaqə saxlayacaqları bildirilib. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir və ailəsini dolandırmaq üçün qardaşının işlə təmin olunmasını xahiş edir. O qədər icraya gedmişim, məşğulluğa gedmişim, Vasım əlimin yanına gedmişəm. Demişəm buna bir də bir ildən çox icraya gedmişəm ki, işlə bağlı müraciət eləmişəm, eləməyiblər, götürməyiblər. Gedirəm, yer hər yaxşı yoxdur, iştat yoxdur, iştat yoxdur, iştat yoxdur, 10 dənə, 15 dənə götürürlər, hansı yerləşdirirlər. Bir dənə buna gələndə iştat yoxdur. İcra edirəm, bir bizdir, məşğulluqdur. Məşğulluqdur, Vasım əlim mənə deyir ki, get dərdi, kim əlbilsən deyir. Deyirəm, prezidentə mənimlə məktub yazmışam, mənimlə uşaqları boğazına kəsmişəm, pul vermişəm bu məktublara. Prezidentin adından mənimlə məktub yazmışam ki, prezidentimizə cavab prezident. Bu adamı işlə təmin etsinlər, təhlə istəyirəm. Müdür istəmirəm, bir şey istəmirəm. Mənə deyir, get dərdi, kim əlbilsən deyir. Bu prezidentdən xarım ki, bu mənə belə deyir. Bu adamın uşaqları ehtiyacından ölür. Sosial alanında, şotçikləri var, nə evləri var, 12 kvadrat yataqlarında qalırlar. Heç bir şəraitləri yoxdur, bunlar qalıb belə imkansız vəziyyətdə. Dayışı özü dilər çıxıram dillərlə. Belə öz başlarına olmaz. Vəfadan məlum bir qanamayıb da 18-i götürəcəm, çıxdı getdi oxudu evində. Zəng gelirsə telefonu açmır. Niyə? Gedmişəm onun işçinin yanına, deyir mənim səlahiyyətim yoxdur. Deyir mənim sən müraciət eləmişim. Bilmirəm, deyir mənim ixtiyarım yoxdur sizinin müraciət işlə dəmirir. Evli adamı işə götürürlər, bir dənə bunu götürmürlər. Deyirəm sizin deşim, Vasım əlimi deyir ki, get dərdi, kimə desən deyir. Göndərlər məşğulluğa, məşğulluqdan göndərlər icraya. Bilmirəm kimə dərdimi deyim. İki dənə körpə balam var, işləmirəm, gücləmirəm, dövlətdən 20 qəpik gəlirim yox. Neyim ya, özümü yedim içində o tarafı kəpərəkdə altından, başqa yolu yox. Siz neçə dəfə getdiniz, uşaqlarımı tənha qoymuşam evdə, qoymuşam balızımın evinə, gedirdim səhər saat 8-dən, axşam saat 6-ya qədər orada da gözləmişəm, heç kim yenə də şikayətimə baxmır. Bir dənə yardım veriblər, o da nə veriblər, makaron vermişlər, yağ vermişlər, o da icra başçısı deyir ki, gedin. Makaronu tuza batırın, onu da yeyin. Mən uşağım onu yemir. Evdə açından qədər olur. Biz neyinə məliyim, mən hara getməliyəm. Mən yoldaşım Şirvan şəhəri... Çotundadır. Çotundadır. Özüm Naxçıvan Çotundayım. Mən Naxçıvan Çotunda olduğuma görə mən şikayətimə baxmırlar. Mən faktubu uşaqlarım Bravo Çotundadır. Şirvan şəhəri o Çotundadır. Yoldaşım Bravo Çotunda. Yenə də mən qəbuluma baxmırlar. Onda mən belə çıxıb ki, gedim Naxçıvana müraciət edeyim. Naxçıvana şikayətimi bildirim.